Mütəxəssislərin fikrincə, all inclusive, yəni hər şey daxildir sistemi həm turistlərə, həm də otellərə xeyir edir. İstənilən otel bu sistemin müxtəlif variantlarını tətbiq edə bilər. All inclusive daha çox ailəli turistlərə sərf edir. Turistlər əvvəlcədən öz xərclərini bilir və planlarını bu səpkidə qurur. Qəbul edən tərəfdə öz xərclərini bilir və müştərilərə vəd etdiyi xidməti göstərir. Xərclərin hesablanması turun satıldığı vaxtdan müştərilərin otelə gəlməsi zamanına kimi dəyişə bilər. Kommunal xərclər, vergilər, nəqliyyat xidmətləri, ərzaq qiymətləri qalxa bilər ki, bu da qəbul edən tərəflər üçün müəyyən itkilərə gətirib çıxara bilər. Lakin bu risklər yalnız mehmanxana biznesinə aiddir və turistlərin cibinə dəyməməlidir.